Peygamber sallallahu aleyhi ve sellem buyurur ki: "Valladî nefsî biyadi, la yuklamu ahadun fî sabîlillâh. Vallâhu a'lemu bimen yuklamu fî sabîlih." Nefsim əlində olana and olsun ki, kim Allah yolunda yaralanarsa ve Allah yolunda kimin yaralandığını, kimin Allah yolunda yaralandığını Allah bilir çünki yaralananlar çoxdur. Amma Allah yolunda yaralananlar isə onu yalnız Allah bilir. İllə ca eyoməl qiyaməti və ləwnu ləmdam. Yəni qiyamət günü gəldiyi zaman qanın rəngi, eee, qan rəngində olacaq. Və rıhu rıhu misk və onun qoxusu isə müş qoxusu olacaqdır. Yəni burada ərəbcə yuklâm sözü keçir, yəni hər hansı bir yaraya deyilir. Müş qoxusu verəcəkdir. Və digər rəvayətdə isə men qatələ fi səbinillah min raculin muslimin fawaqa naqa. Yəni hər hansı bir müsəlman Allah yolunda vuruşarsa tavaqa <saos> yəni, naqa وجبت له الجنه يعني تفانين ساğıldığı miqdar qədər ona cənnət vacib olar və men jurha jurhan fi sabilillah <saos> aw nukiba nakba qad yusabu bi'araj bi shalal bikasr Allah yolunda yaralanarsa və ya xud nakbə yəni insanın miniyindən yıxılmasıdır və ya xud özünün püdürəyərək yıxılmasıdır və ayağının sımması və digər yaralardır. Qiyamət günü e, gəldiyi zaman onun rəngi zəfəran rəngində olacaqdır. və qoxusu isə müş qoxusu olacaqdır. Və başqa bir hədisdə isə "Mən jurihə jurhan fi səbilillahi caa yawmal qiyamati lawnuhu az-za'faran" Kim Allah yolunda yaralanarsa, onun rəngi zəfəran rəngi olacaq. Varihu rihul misk alayhi tab'u tab'u şehada. Və qoxusu isə müşq qoxusu olacaq və onun üzərində şəhidlərin möhürü olacaqdır. Və men sallallahu şehadete mukhlisan a'tahullahu ajra şehid. Kim ikhlasla, səmimi qəlbdən Allah Taalanədən şəhadat istəyirsə, yəni şəhidlik o istəyirsə, şəhid olmağı, şəhidlik dərəcəsini istəyirsə, Allah təala ona şəhid əcrini verər və inmə təala firaşi yatağında ölsə belə. E, yəni onun yarasının üzərində şəhidlərin möhürü olar. Yəni bu sifətin, yəni bu sifət üzərində onun dirilməsinin Nə kimi, nə kimi hikməti vardır. Yəni o insan öz nəfsini Allah yolunda xərclədiyi üçün, yəni Allah Taala ona bu cür mükafat verir.